Var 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 yok yok. İctimai sektör. Yox, biz sizə soruşuruq ki, o maaşı nəyə görə ödəməliyik? Bir dəqiqə, sizin ixtiyarınız yoxdur, mənə icazəsiz. Yox, biz... Mənim xeyr, gəlib burada videomu çəkməyə. Sizin mülkünüz deyil ki, siz... Sizin nə icazəsiz var ki, çəkməyə? İctimai sektor, deyil bu? Biz polisi də çəkdik. Bir dəqiqə təsir göstərməyəm, işinizi görürüm. Bu dəqiqə nəyə görürsünüz? Rəhbəri yox. Birin çağırda sizin... O maaşı nəyə görə alırsınız? Ödönüşlük çektir de. Neye göre? Yazılı çeşit çektir de. Ben onu yiyeceğim. Necim bir dakika gel bura. Gel bura bura. Tam sizi cevap edersiniz yoksa. Kardeş. Başka cevap vermeyin. Hadi sıkayım bunu. O matı neye göre alsın? Ona ödönüşlük çektir. Neye göre? Neye göre? Siz olma. Biz hekimin kalbına gelmişiz. Hekimin kalbına gelmişiz. Sizden niye almasın o matı bize? 10 matı çekiyorsa 70 kartı konsültasyon. Bak anası var yazsın. Neye göre dedim? Ödeniş hekimin, çektir. Bir dakika. Hekimin öz kıymetini insan razılaşıp gelirse vatandaş. Size niye ödemezmiş? Kardeş, ya siz cevap verebilmişsiniz de mecburiyetli değilsiniz. Çağırın başkası çalışsın. Danışır. Danışacaktır. Çekmeden el çeksen yedi. Ay kişi. Burada bak. Dostlar, demək sizə məlumat verim ki, biz hazırda Aristokrat Tibb Mərkəzindəyik. Orada bir neçə vətəndaş bizə məlumat verib ki, 10 manat qeyri-qanuni yolla bizdən alınır. Yəni, heç bir əsas olmadı, göstərilmədən 10 manatımız alınır. Biz də bununla bağlı gəlmişik ki, görək nə məsələ. Mən saxlamam mənə, özünüzü təqdim edəyim bir dənə. Gəlin, gedin otağa kişi. Gəlin otağa, özünüzü təqdim edəyim. Gəlin, gəlin, gəlin. Siz kimsiniz? Mən gedin otağa. Geri çəkin be. Prosto bunlar qışqırmağır edirlər. Şu eki bunlara təqdim edin. Qışqırmağır da alırsınız da falan, ona görə. Qanun edir o. Siz kesin burada, onlar da oradan kesin. Çəkirlər de, çəkirlər. Sizdən soruşuza başlayın, bunu niyə alırsınız? Dedin ki, yaxşı edin, yolda yaxşı düzdür, təmiz. Qoy desinlər ki, buna görə alın. Niyə biz burada? Deyəcəksiniz ki, buna görə verirəm, yanlış etsin ki, paylaşın. Sizdən pul alıblar. Sizdən pul alıblar, görəcəksiniz. Nə qədər alıblar sizdən? 10 manat. 10 manat, sizdən də 10 manat. Düzü. Ya bir sual verin də, həkimi ayrı verin, siz bura da ayrı, düzü. Danışmırlar da, amma çıxıb gedib danışmırlar. Danışmırlar. Yəni güclü olurlar. Siz olsa danışacaqlar. Bir danışacaq, gəzəyik. Allah Allah. Əgər aldıqlar bu qanunu isə olacaq. Hansı istansıdır? Hansı istansıdır? Kanal olur. Çəksin, niyə çəkmir? Düz deyil. Bir dənə verin, biri ilə danışa bulanım. Bir dənə verin, biri ilə danışa bulanım. Hansı problem nə olur bir dənə? Həkimin yanına gəlmişəm. Hansı həkimin? Kənan həkimin. Dişimi müalicə üçün. Bir dəqiqə. 4 gündür dişimə dərman qoyubdu. 4 gündür. Aha. İndi gəl deyirəm ki, həkim dezinfeksiya eləməlisiniz. Ən azından aləti. Dezinfeksiya eləmədən gedir başqa xəstəyə. Eyni əlcə ilə ona toxunur. Gəlir tozdan təzə mənim dişimə. Bəs hepatit sala bilər mi? Bəli. Gözüm sənə. Mən pulum göydən tökülmür. Başa düşdün? Salam əleyküm.
Nasıl başlayalım? Dedim ben bilmiyorum. Ben hep pulu kaydaksın. Ben sorayım. Sizin neçə gün bundan öncə şey dişizim ayı? 4 gündür, 5 gündür. Aha, 5 gün. Bu acı eləyirəm, bu aləcə eləyirəm. Eləmir, mənə yola verir. 5 dəqiqə dişimin üstündə işləyir. Mənə deyir 45 dəqiqə sənin dişimin üstündə işləmişim. Niyə pulu bu qaytarım? Mənim dişimdə heç şiş yox idi. Bu insan o nə alət vurubsa, ondan sonra şiş yaranmaz. Bir şey soruşum. Hepatitlə bağlı analiz vermişsiniz mi? Xeyir. Biz hareket olmalıyız. Sizin iki zamanda hizmet edemeyiz. Tabii. Bizim de işimiz işe araştırmalıyız. Bize şikayet verir ki kanseriyiz. Hakimlerle biz danışırız mesela bu hizmetle ama 10 manatta bize alaba alır. 10 manat burada geri kalın ciddi bulantı olur. Yok başka ciddi ve ciddi tam ciddi bulantı. Biri verilir. Bütün kasalar burada. Çünkü kasut kasut. Ben 10 manatı niye vermem? Niye vermem? Niye vermem lazım? Kasana yayılmamak lazım. How much is kasa? Yok hem kasa dediğiniz gibi. Ben kasa kasa. Size ne kadar verdim? Neye göre? O həkimin baxışına verir. Həkimin baxışına biz pul ödəyirik. Kim öldü, kim öldürdü? Sənin yoldaşın burada olur, 3-4 il əvvəl. Ha, ödəm orada. Yəni bu sən həkimin ödəmişsən sənin şəxsi işindir. 10 manata diş düzəldir. Yox, düzəldir. Gəlsən ödəyə bilmir. Yox, sən o ödəmə elədiyi var, ödəmə elədiyi var. Bir də bir şey kosur ödəyə bilər. Biz nə bilsən o da həkimdən nə bilər? Sizin bütün həkimlər belə şey yoxdur. Belə şey yoxdur. Belə şey yoxdur. Yox. Fərqli bir həkim var. Kim hansı bizə? Keç hansı sən həkim kimdir? Mən tanımıram həkim. Bizim bir həkimi çağırır. O desin ki, kasadan ödəmişdir, biz belə işləyirik. Necə? Həkimlərin çoxu kasa ödəyirlər, bizdən alırlar. Bir sən kimə vermişsən, nə vermişsən, onu mən deyə bilmərəm. Sən bir sözdür, borcunuz ki, sizin həkimdən aldığınız qeyri qanunudur. Hansı? Necə? Sizin bizim həkimlər hamısı borc ödəyir. Amma sən vermişsənsə, mən onu deyə bilmərəm. Sən bəlkə 5 al. Dəfsizlə açın, qatar qışarılsın. Onda siz bir dəqiqə, siz 10 aldınız. Əlimi mənə, əlimi mənə, paşa, əlimi tutun. Siz aldınız 10 maaş, belə çıxır ki, 10 maaş siz malıcaya imişsiniz, belə çıxır. Həkimin baxışıdır. Yox, siz bir yerdə pul almasın, ya harda almasın, ya aşağıda almasın. Bu nə demək? Burada da ödəyirlər, orada da ödəyirlər. Harda ödəyirlər? Orada heç yox, orada hamı gəlir, burada ödəyir. Amma sən orada kiməsə verirsən, sən şəxsi işin. Başlaşın. Mən onu bilmirəm. Yəni, burada haqq qazandırırsınız. Mən haqqım, mən qulanı deyirəm, qanunu sən. Yox, bir dəqiqə, sağ bir dəqiqə. Məsələn, bir dəqiqə, sağ mənim sənə başvara bax, mən hər şeyi anlaşdırdım. Yox, siz burada işləyirsiniz, cavab verin. Bəli, cavab verin, hər şey aydınlıq verin. Aydınlıq verin, siz xidmət göstərirsiniz. Xidmət göstərirsiniz. Onda da cavab verin, necə? Sualara cavab verin. Mən sualara cavab verin. Verin sizlə. Verdim, tam əmin. Mən sualara cavab verin. Tam verin. Xeyr, siz mənə sualara cavab verin. Mən hər şeyi aydınlıq verin. Yaxşı. Yaxşı, sualara cavab verin. Siz başqa adam, sualara cavab verin. Verin, siz sualara cavab verin. Verin, suallar sizi qanun etməyəcək. Eləmədi, sənin o özün bəlkə də... Onda biz də qalıb gözləyərik ki, bir nəfər gəlsin, cavab verin. Gəlsin, bir nəfər sənə hamısını aydınlaşdırın. Sürt ağrıyor. Niyə ki gözünün içinə görə yalan deyirsən? Yalan danışmaq məndə səbəbi ki, bana deyirsən, həkim dizifeks olmamış alətlərin olduğu aynı yeri, maliyyəri. Siz özünüz də bilirsiniz, tələbələr. Biz də şəraqda yaşayırıq. Bəli, bəli. Hə, nədir, bir yarım salı gəldik. Yarım salı verilmişsiniz. Tamam, hələ. Heç nə eləmiyəm, heç nə. Gözləyin gəlin. Pulu almadan bir dərman qoya bilmərəm. Yarım saatə gəlin. Həkim nədirsə? Heç nə, həkimin yanına getdim. Dedim ki, yəni, normal müalicə eləmirsiniz də dişim. Başa düşsün necə, şişib dişim nə günə qalıb mənim 4 gündüzə. Normal yemək yiyə bilmirəm, içə bilmirəm. 50 manat mən ilk başda ödəniş eləmişdim. Ödəniş eləyəndən sonra mənə dedi ki, ilk başda ödənməlidir. Halbuki mən heç nə eləmədim. Nə müalicə, nə başqa bir şey, heç bir şey olmayıb. Bu 50 manatımı aldı. 4 gündür öcə məni fırladır ki, yox bugün də dərman qalmalıdır, yox sabah da dərman qalmalıdır, yenə dərman qalmalıdır. Sadəcə fırladı mənə. Yox. 10 manat burada qaldı. Gəl 10 da alın. Yox, ehtiyac yoxdur. Niyə ehtiyac yoxdur? Başımın gözümün sədaqəsi olsun. Bəs həkimin adı nə idi? Kənan Həsənov. Aha. Sadəcə bilsin necə adamı təsir elmədi ki, mənə desin ki, yəni bu qədər müddət çəkəcək sənin dişin. Mən tək gələndə mənə deyir ki, 80 manat ödəyəsən. Atamla və ya valideynlə gələndə mənə deyir, mən elə şey deməmişəm. Mən demişəm ki, 50 manat ödəyəsən. Səhvdir. Elə bir şey deyib. Niyə? Niyə məndən artıq pul alınmalıdır? Müəllim, mən nə bilim hepatit keçmir mənim dişimə hal-hazırda. Hardan bilim? Eyni gedir, mənim yanımda hətta, gedir başqa xəstənin, eyni əlcə ilə, eyni əlcə ilə, başqa xəstənin dişini müalicə edir, müayinə edir, hər nə edir, ondan sonra gəlir, eyni əlcə ilə mənim dişimə toxunur, dinəmək kimi çox səlcə edici deyilir. Bu çox səliqəsizdir, dezinfeksiya olunmur alətlər, yəni sıfır. Bu xəstəxana sıfır, dayı, heç nə, bu xəstəxana sıfır. Heç kim gəlməsin, heç məsləhət deyil.